2025-ci il 8-ci siniflər üçün keçirilmiş Fizika Fən Olimpiadasının 1-ci və 2-ci suallarına baxaq. Temperaturu 40 dərəcə Selsi olan 2 kiloqram kütləli suyu qaynama temperaturuna qədər qızdırmaq üçün ona minimum nə qədər istilik miqdarı vermək lazımdır? Məsələ fizikanın istilik miqdarı mövzusuna aiddir. İstilik miqdarı mövzusunu yada salaq. İstilik mübadiləsi zamanı daxili enerjinin dəyişməsinin miqdarı ölçüsü istilik miqdarı adlanır. Q ilə işarə olunur, skalyardır, vahidi bir jouldur. Q bərabərdir Sm delta T. Burada isə xüsusi istilik tutumudur. Maddənin miqdarından asılı deyil. Delta T isə temperatur dəyişməsini göstərir. Məsələnin həllinə baxaq. İlk öncə verilənləri qeyd edək. İlkin temperaturu 40 dərəcə Selsi verilib. Suyun kütləsi 2 kiloqramdır. Suyun qaynama temperaturu T qaynama 100 dərəcə Selsidir. Bizdən suyu qızdırmaq üçün minimum istilik miqdarını soruşur. Suyun xüsusi istilik tutumu 4200 Joule bölünsün kiloqram vur dərəcə Selsidir. Düsturları qeyd edək. Q minimum bərabərdir Sm delta T. Delta T'nin yerinə T qaynama minus T ilkin temperaturu yazırıq. Sonuncu düsturdan istifadə edərək məsələni həll edək. Q minimum bərabərdir 4200 vur 2 vur 60. O da bərabərdir 504 kilojoula. İkinci məsələnin həllinə baxaq. Birinci məsələdə verilmiş suyu qızdırmaq üçün minimum nə qədər kərəsin lazımdır? Kərəsinin xüsusi yanma istiliyi 42 megajoule bölünsün kiloqramdır. Məsələ yanacağın yanma istiliyi mövzusuna aiddir. Gəlin bu mövzunu qısa təkrar edək. M kütləli yanacaq tam yanarkən ayrılan istilik miqdarı Q bərabərdir kiçik Q vurulsun M-dir. Burada kiçik Q yanacağın xüsusi yanma istiliyidir. Maddənin miqdarından asılı deyil. Məsələnin həllinə baxaq. Verilirləri qeyd edək. Bundan əvvəlki məsələdə 2 kiloqram kütləli suyu 40 dərəcə Selsidən qaynama temperaturuna qızdırmaq üçün 504 kilojoule istilik miqdarı verməli olduğumuzu tapdıq. Biz bu qədər istilik miqdarını kərəsini yandıraraq əldə etməliyik. Kərəsinin xüsusi yanma istiliyi verilibdir 42 megajoule bölünsün kiloqram və nə qədər kərəsin sərf olunacaq onu tapmalıyıq. Q bərabərdir 504 kilojoule, kiçik Q bərabər 42 megajoule bölünsün kiloqram. Hesablamanın rahat olması üçün megajoule böl kiloqramı kilojoule böl kiloqrama keçirməliyik. Onda alınacaq 42 vurulsun 10 üstü 3 kilojoule bölünsün kiloqram. Düsturları qeyd edək. Q bərabərdir kiçik Q vurulsun M. Buradan M-i tapsaq, M bərabərdir Q bölünsün kiçik Q. Sonuncu ifadədən istifadə edərək məsələni həll edək. M bərabərdir 504 bölünsün 42 vurulsun 10 üstü 3. Buradan da tapırıq 12 qram. Yəni 2 kiloqram kütləli suyu 40 dərəcə Selsidən qaynama temperaturuna qədər qızdırmaq üçün 12 qram kərəsin yandırmaq lazımdır.